Bizə dəstək üçün zəhmət olmasa videonu bəyənin ki, video hər kəsin qarşısına çıxsın və videonun yorum bölməsinə Qarabağ Azərbaycandır yazmağınızı unutmayın. Ermənistan ordusunun yenidən silahlanması tendensiyası 2021-ci ilin fevralında müəyyən edilib. Ermənistan hakimiyyəti bu tarixdən etibarən yeni müasir ordu yaratmaq üçün ölkədə hərbi sənayenin inkişafı istiqamətində qəti addımlar atmaq niyyətində olduğunu bildirdi. Belə ki, Müdafiə Naziri Arşak Karapetyan bəyan etmişdi ki, biz yeni silahlar almağı planlaşdırır. Köhnə silahları almaqdan imtina etdik. Silahların az lakin keyfiyyətli olması daha yaxşıdır. Əsas odur ki, bu silahın işlədiyinə əmin olaq. Düşünürəm ki, keyfiyyət və işləklik məsələsinin vurğulanmasının mənası da aydındır. Kaim Az xəbər verir ki, bunu Milli Aza açıqlamasında politolog Şəbnəm Həsənova deyib. O bildirib ki, Ermənistan hazırda çox hiləgər gedişlər edir. Avqustun 18-də Ermənistanın baş naziri Nikol Paşinyan da hökumətin 2021-2026-cı illər üçün proqramını təqdim edərkən, Ermənistan silahlı qüvvələrində islahatlar və modernləşdirmə aparmaq niyyətində olduğunu açıqlamışdı. Şübhəsiz ki, bu daxildən və regiondan olduğu qədər xaricdən, regiondan kənardan da təşviq edilir. İrəvanı isə bu məsələdə təkcə Ermənistanla, əslində isə regional əlaqələrə nəzarəti itirmək istəməyən Tehran deyil. Görünür, mühüm kommunikasiya əlaqələrini ruslara verməməyə üstünlük verən, sülhün dəfnə çələnglərini daşıyan qərbdə dəstəkləyir. Bütövlükdə isə bu özündə olduqca mürəkkəb kombinasiyaları ehtiva edən bir məsələdir. Əvvəla onu qeyd edək ki, Yunanıstanla Türkiyənin münasibətləri bəllidir. İran isə İsrailin Azərbaycanla həm də hərbi sahədə yaxın münasibətindən, İsrailin hərbi gücündən və mövqeyindən çox narahatdır. Bundan əlavə, Azərbaycan və İsrail arasında sıx əlaqələri nəzərə alaraq Tehran narahatdır ki, bu İsrailin İrana qarşı kəşfiyyat, casusluq və təhlükəsizlik mövcudluğunu gücləndirəcək. Bu isə İranın absurd, xoflu, öz adını başqasına qoyma siyasətindən xəbər verir ki, məhz Azərbaycanın Dövlət Təhlükəsizlik Xidməti cəmiyyətimizi daxildən parçalamağa hesablanmış İranın kəşfiyyat, casusluq şəbəkəsini bir-bir dənləyir. Yenidən xarici siyasətə qayıtdığımız zaman Hindistan bloklara daxil deyil, mühüm hərbi imkanlara malikdir və Fransa Avropa Birliyində Türkiyəyə qarşı ən açıq şəkildə çıxış edən ölkədir. Deməli, Ermənistan ilk növbədə Azərbaycana qarşı İsrail və Türkiyəyə etimad göstərməyən dövlətlərdən istifadə edir. Həmçinin Fransa və Yunanıstanın unikal hərbi müdafiə paktı var. Bu isə o deməkdir ki, hər iki NATO üzvü xarici və ya daxili təhlükəyə qarşı müttəfiqdir ki, bu da Ermənistana sərf edən variantdır. Nəticə itibarilə Ermənistan Fransa və Yunanıstan olmaqla Türkiyəyə etimad göstərməyən xalqlarla daha sıx əlaqələr axtararkən regional dövlətlərlə, xüsusən də Rusiya Federasiyası və İranla əlaqə saxlayırsa, erməni diasporu da Avropa daxilində daha yüksək səviyyədə iştirak etmək planları cızır. Fransa Senatının qərəzli qətnaməsi də regiona müdaxilə baxımından əlini uzatması, nəticə itibarilə də uzanacaq əlin tutulması üçün Ermənistanın bükülmüş əl qolunu yenidən açmağa hesablanıb. Hindistan məsələsinə yenidən dönsək, 44 gün sürən 2-ci Qarabağ müharibəsinin qızğın vaxtında da bu ölkə Ermənistana 4 sfati radarı vermişdi. Şübhəsiz ki, Ermənistan Azərbaycanın güc dinamikasında Türkiyənin rolu ilə bağlı geosiyasi baxımdan zəifdir. Həmçinin İsrail ilə Azərbaycanın hərbi əməkdaşlığı Ermənistanın hərbi cəbhədə gərgin mübarizə aparmasının mümkünsüzlüyü anlamına gəlir. Buna görə də erməni strategləri hesab edirlər ki, Ermənistan İranla əlaqələri gücləndirməli və bu çətin vəziyyətdə təhlükəsizliyini artırmaq üçün ABŞ, Fransa və Rusiya Federasiyası ilə əlaqə saxlamalıdır. Ermənistana açıq olan Hindistan və İran olmaqla hər iki ölkə pilotsuz uçuş aparatları və digər yeni hərbi texnologiyalar inkişaf etdirir. Ermənistan məhz bu rakursda diqqətini cəmləməli və məhdud resurslarını ağılla xərcləməli olduğu taktikasına gedir. Cənubi Qafqazın da əldən çıxmasını istəməyən Rusiya böhrana daha möhkəm yanaşır və Ermənistanı yenidən öz orbitinə qaytarır. İqtisadi cəbhədə İran İslam İnqilabı Keşikçiləri Korpusu, Ermənistanın iqtisadi liderləri ilə texnoloji və müşahidə sahələrində hərbi sənaye əməkdaşlığını gücləndirir. İranın hərbi şirkətlərinin rəhbərləri ilin əvvəlindən Ermənistana səfər ediblər. Bu ilin əvvəlində İrəvanda İran İxrac və İnvestisiya Mərkəzi yaradılanda İranın lazer, rabitə sistemi və dron istehsalçıları təmsil olunurdu. Ermənistan uzun müddət İranın müttəfiqi olub. İkinci Qarabağ müharibəsinin nəticəsi regionda geosiyasi və geoiqtisadi dinamikanı daha geniş dəyişdiyindən, bu ittifaq indi regional, əslində makroregional əhəmiyyət kəsb etməyi hədəfləyir. Bu nəticə ondan irəli gəlir ki, Rusiya daha birbaşa İranla açıq hərbi və strateji əməkdaşlığa doğru irəliləyib.
Almanya'nın aparıcı media orqanı olan Der Spiegel'ə sızan məxfi sənədlərə görə, ölkənin generallarından biri olan Eberhard Zorn gözlənilən təhlükələr qarşısında orduya müharibəyə hazırlaşmağı əmr edib. Kaim Az xəbər verir ki, sentyabrın sonunda hazırlanan 68 səhifəlik silahlı qüvvələr üçün əməliyyat təlimatları sənədində müharibə vəziyyətinə hazırlıq üzrə təxirə salınmaz tədbirlər sadalanıb. Həmin sənəddə qeyd olunub ki, Almanyaya böyük zərər verə biləcək hücumlar heç xəbərdarlıq edilmədən həyata keçirilə bilər. Bu ilin fevral ayına olan məlumata görə, Bundeswehr kimi tanınan Almanya silahlı qüvvələrinin 183.638 aktiv şəxsi və 949.000 ehtiyat heyəti var. Bu, təxminən 1 milyon aktiv qoşun və 2 milyona qədər ehtiyatda olan Rusiya ordusu ilə müqayisədə aşağı rəqəmdir. Zorn 68 səhifəlik hesabatda müasir Alman ordusunun Əfqanistan kimi bölgələrdə əməliyyatlar aparmasına baxmayaraq, bu təcrübələrin gələcək müharibə üçün kifayət etmədiyini və Bundeswehrin öz ərazisində məcburi müharibəyə hazırlaşmalı olduğunu vurğulayıb. Şərqi Avropada NATO üzvü olan bir ölkədə müharibə ehtimalının yenidən artdığı barədə xəbərdarlıq edən General Almanyanı qitənin müdafiəsində aparıcı rol oynamağa və daha güclü silahlı qüvvələr yaratmağa çağırıb. Xaricdə fəaliyyət göstərən daha kiçik ixtisaslaşmış birlikləri ixtisar etmək əvəzinə NATO uğrunda döyüşməyə hazır olan böyük birliklərin aktivləşdirilməsinin vacibliyini vurğulayan Zorn ittifaqın müdafiəsinin gücləndirilməsinin mühüm olduğunu diqqətə çatdırıb. Ekspertlər bildirirlər ki, bu hesabat 2-ci Dünya müharibəsindən sonra Almanyanın hərbi siyasətində baş verən köklü dəyişikliyi göstərir. Almanya ordusunun gücləndirilməsi çərçivəsində 53 Airbus A400 nəqliyyat təyyarəsi, Aerofighter tip 10 döyüş təyyarəsi və bir neçə pilotsuz uçuş aparatı alınacağı açıqlanıb. Həmçinin əlavə 90 helikopterləri, 579 Puma piyada döyüş maşını, 503 Boxer çoxməqsədli zirehli döyüş maşını, yeni döyüş gəmiləri və hərbi sualtı qayıqların alınması gözlənilir. Məxfi sənədlərdə bildirilir ki, Almanya Birləşmiş Millətlər Təşkilatının sabitləşdirmə missiyasının bir hissəsi kimi yerləşdirildiyi Malidəki qoşunlarının əksəriyyətini vətənə gətirmək istəyir. Alman qəzeti yazır ki, Rusiya NATO-nun şərq sərhədinə hücum edərsə, Almanya döyüş qüvvələrini təmin etməli olacaq və bunun üçün ABŞ-dan dəstək gözləməməlidir. General Zor xəbərdarlıq edir ki, AI və NATO hücum baş verdikdən sonra qüvvələri planlaşdırmaq və qurmaq imkanına malik deyil. Biz tez hərəkət etmədikcə heç bir ordu Avropada hərəkət edə bilməz deyən Zor vəziyyətin aktuallığını vurğulayıb. Xatırladaq ki, Almanya kansleri Olaf Scholz fevral ayında Rusiya-Ukrayna münaqişəsi başladıqdan sonra Avropada müharibənin reallığa çevrildiyini etiraf etmiş, müdafiə xərclərini təxminən 100 milyard avroya çatdıracağını vəd etmişdi.